olsun aziz dostlar. Nağıl bağındayıq. Mən xallı sizə biri-birindən maraqlı nağıllar təqdim edəcəm. Siz bu nağıllardan çox şey öyrənəcəksiniz. Yaxşı nədir, pis nədir, əyri nədir, düz nədir, xeyrxahlıq nədir, sevgi nədir, vətənə məhəbbət nədir, mərdli nədir və ağıllı olmaq nədir. Hamısı bizim nağıllarımızda. Bugün mən sizə Ellen Fisher və Laura Wood xanımlarının Əgər Armadil restorana getsəydi hekayəsini təqdim edəcəm. Yəqin elə bilirsiniz ki, yalnız Armadilin restorana səyahəti haqqı danışacağıq. Yox, əsla yox. Bəs dəniz sıspağası bufetdə girsə, yeməyə nə istəyər? Bəs zıngroğlu ilan yeməkxanada nə yiyər? Bəs kəpənək kafeyə girsə, yeməyə nə sifariş eləyər? İndi hamısını biləcəksiniz. Biz başladıq. Ellen Fisher, Laura Wood. Əgər Armadil restorana getsəydi. Günlərin birində Armadil yeri eşə-eşə gedib yeraltı restorana çıxdı. Sizcə o yeməyə nə sifariş eləyəcək? Makaron və kotlet? Heç də yox. Əgər Armadil sifariş eləsə, bir boş qab qarışqa və qurd. Yanında da bir neçə böcək sifariş eləyə bilər. Bəs dəniz tısbağası? Sizcə o sürünə-sürünə yaxınlıqdakı bufetə girsəydi, yeməyə nə sifariş edərdi? Cücə qızartması ilə ət sousu? Yox, cənab. Əgər dəniz tısbağası sifariş eləsə, krab, dəniz xərçəngi, üstündə də meduza sifariş eləyə bilər. Zıngrovlu ilan özünü səhrada bir yeməkxanaya salsaydı, görəsən o yeməyə nə seçərdi? Lobyalı aş? Yox, əşi. Zıngrovlu ilan seçsə, bir neçə kəsəyən və kərtəngələ seçə bilər. Həm də onlar bütöv olsa daha yaxşıdır. Əgər kəpənək uçaraq bağçadakı kafeyə girsəydi, yeməyə nə sifariş edərdi? Bir kasa yulaf aşı? Əlbəttə ki, yox. Kəpənək sifariş etsə, bir kasa yasəmən şirəsi sifariş eləyər. Kenguru necə? Tullana-tullana gedib Avstraliya yeməkxanalarından birinə girsəydi, sizcə nə sifariş edərdi? Hamburger və kartof qızartması mı? Qətiyyən yox. Kenguru sifariş eləsə, ot və yarpaq sifariş eləyər. Həm də iki nəfərlik. Kirpi çox acıb. O, meşənin ortasındakı yeməkxanaya girib. Sizcə əl üstü nəsə yemək istəsə, nə seçərdi? Lazanya yanında da yaşıl salat? Mümkün deyil. Görün, kirpi nə seçər? Bir boş qab xırçıldayan böcək, bir az da bal arısı, eşşə yarısı və ilbiz. Dəvə quşuya bax. Qaça-qaça səyyar yeməkxananın yanından keçəndə ayaq saxladı. Görəsən yemək istəsə, nə sifariş eləyər? Çörəyin arasında ət, kahı və pomidor sousu? Mübahisəli məsələdir. Əgər dəvə quşu sifariş eləsə, qarışıq şirəli otlar və yediklərini həzm etmək üçün bir neçə daş sifariş eləyər. O, susuz da keçinə bilir. Bəs zürafə, görəsən, boynunu savanna kafesinin pəncərəsindən içəri salıb yemək istəsəydi, nə sifariş edərdi? Pepperoni pizza? Yox! Əgər zürafə sifariş eləsə, böyük bir ərik ağacı sifariş eləyər. Yediklərini həzm eləmək üçünsə, bir vedrə su istəyər. Əgər oktapod üzə-üzə gedib okeandakı yeməkxanalardan birinə girsəydi, görəsən, nə tələb eləyərdi? Bir kasa istiyotlu şorba? Çox acı. Bilirsinizmi, oktapod tələb eləsə, tərkibində mollusk, ilbiz və krablardan ibarət bir kasa salat sifariş eləyər. Lütfən 8 çəngəl. Bəs əgər mən öz sevimli restoranıma girsəydim, nə sifariş eləyərdim? Bir boş qab qarışqa və qurd? Əsla! Mən yəqin ki,
kapkara gileli keks ve bir stekan süt isteyerdim. Süt. Lezzet. Bəs siz nə sifariş edərdiniz? Bir boş qab qarışda və qurt. Səhər yeməyi. Ətli və pendirli omlet. Şokoladlı keks. Gilə meyvəli yoğurt. Nahar. Pendirli makaron. Yer fındığı yağından krem. Və jeleli sandviç. Təzə salat. Ərişdəli cücə şorbası. Şam yeməyi. Tərəvəzli lazanya. Quzu əti və pendirli hamburger, lavaşın arasında toyuq əti, qızardılmış pendirli sendviç, ananaslı pizza, makaron və kotlet. Desert, meyvəli dondurma, şokoladlı keks. Əgər dəvəquşu restorana getsəydi, görəsən çörəyin arasında ət, kahı və pomidor sousu sifariş eləyərdi? Əsla! Yoxsa sizcə başqa nə yeməyi seçərdi? Nuş olsun, nuş olsun, nuş olsun! Mən heç bilmirdim ki, dəvə quşu yemək arası daşla yiyir. Amma məni restorana aparsalar, mən yalnız və yalnız sümük sifariş eləyərdim. Dadlı sümük. Dostlar, artıq sağollaşmaq vaxtıdır. Yiyəndə dadlı və vitaminli yeməklər yiyin ki, sağlam olasız. Bir də... Əgər sizin dostlarınız bu əhvalatı oxumaq istəsə, onda həmin əhvalat bu kitabdadır. Əgər Armadil restorana getsəydi. Müzik